Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Astara xəbərin saat 12 olan buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Başlayıq anonslardan. Ermənistan silahlı qüvvələri yenidən ordumuzun mövqelərini atəşə tutdu. Növbəti təxribat Tovuz istiqamətində törədildi. Sülhün kökləri beynəlxalq təşkilatından Qarabağda minaların təmizlənməsinə dəstək. Təşkilatın rəhbəri Haydi Kün Qarabağa səfər etdi. Ətraflı Astara xəbərin canlı bağlantısında. Ukraynadakı vəziyyətlə əlaqədar vətəndaşlarımızın təxliyəsi davam edir. Növbəti charter reisi yola düşdü. 1 milyondan artıq Ukrayna vətəndaşı ölkəni tərk etdi. Mövcud vəziyyətlə bağlı Birləşmiş Millətlər Təşkilatı açıqlama yaydı. Azərbaycan neftinin qiyməti rekord həddə. Qara qızılın dünya birjasında qiyməti 116 dollara yüksəldi. Bugün Prezident İlham Əliyev Şahin Seyidzadəni İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edib. Bununla bağlı ətraflı reportajı ASTV xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Tacikistan Respublikası Ali Məclisi Milli Məclisinin sədri Rüstəm Emomeli ölkəmizə rəsmi səfərə gəlib. Rüstəm Emomelinin başçılıq etdiyi Tacikistan Parlament nümayəndə heyətinin rəsmi səfəri martın 4-ünə qədər davam edəcək. Ermənistan Silahlı Qüvvələrinin bölmələri martın 2-si saat 20:50-dən 21:16-yadək dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Tovuz rayonunun Köxənəbi və Əsrik Çırdaxan yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı silahlardan atəşə tutub. Ordumuzun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət stabildir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Məlumatı Müdafiə Nazirliyi yayıb. İşğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatı təyinatlı torpaqları minalardan təmizlənməsi işləri sürətləndirilib. Bu prosesə Sülhün Kökləri Beynəlxalq Təşkilatı da dəstək verir. Bu məqsədlə təşkilatın yaradıcısı və rəhbəri Haydi Kün Qarabağa səfər edib. Səfər çərçivəsində Haydi Kün ilk olaraq Tərtərin Çaylı kəndi ilə tanış olub. Daha ətraflı əməkdaşımız Elnur Tofiq indi bizimlə birbaşa bağlantıda məlumat verəcək. Elnur, salam, hər vaxtın xeyir. Səfər haqqında daha ətraflı səndən öyrənmək istərdik. Salam, hər vaxtınız xeyirli olsun. Mən də sizi Tərtərdən salamlayıram. Bugün ölkəmizdə səfərdə olan Sülhün Kökləri təşkilatının yaradıcısı və rəhbəri Haydi Künün məhz Tərtər rayonuna səfəri gerçəkləşir. Bilim ki, Haydi Künün Azərbaycana səfəri Anamanın və BAMF-ın Beynəlxalq Avrasiya Mətbuat Fondunun dəvəti və təşkilatçı dəstəyi ilə icra olunubdur. Xanım Kün bugün Tərtər rayonuna gəlib. Ümumiyyətlə, Sülhün Kökləri təşkilat haqqında qısa bir məlumat vermək istəyirəm. Təşkilat dünyada kifayət qədər sambalı olan bir təşkilatdır. Onların əsas missiyası məhz minalı ərazilərin əkin sahələrinə çevrilməsi və bu problemdən əziyyət çəkmiş insanların yenidən cəmiyyətə inteqrasiya edilməsindən ibarətdir və təşkilatın kifayət qədər sambalı layihələri də olubdur. Dünyada elə Əfqanistanda icra olunan minalı sahələrdən üzüm bağlarına adlı layihə kifayət qədər populyar bir layihədir. Bu layihədən sonra məhz Əfqanistanda kənd təsərrüfatı sahəsində gələn gəlirin nəzərə çarpacaq şəkildə artması müşahidə olunmuşdur və bugün xanım Künün Tərtərə səfəri zamanı da işğaldan sonra məhz hərbi əməliyyatların aparıldığı ərazilərdə həm mina təhlükəsi, minaların olması, həm də partlamamış döyüş sursatlarının olması ilə bağlı ətraflı məlumat verildi. Bildirim ki, bir az sonra məhz ərazidə aşkarlanmış minaların zərərsizləşdirmə prosesi, partlayış yolu zərərsizləşdirmə
sosialləşmə prosesi də praktiki olaraq gələn qonaqlara təqdim olunacaq. Məhz bu ərazilərə baxış keçirildikdən sonra daha sonra qonaqlar Ağdama və oradan sonra isə Füzuliyə səfər edəcəklər. Həmçinin Ağdamda və Füzulidə aparılan əməliyyatlarla praktiki şəkildə tanış olacaqlar. Xanım Künün səfəri zamanı məhz Banfla, Beynəlxalq Avrasiya Mətbuat Fondu ilə bir anlaşma memorandumunda imzalanacağı planlaşdırılır ki, bu da gələcəkdə məhz işğaldan azad olunmuş ərazilərimizdə ki, minalı sahələrin təmizlənməsi yönümündə və bu prosesin icra olunmasında sülhün kökləri təşkilatının da yəqin ki, bir pozitiv köməyi olacaqdır. Bizdən hələlik bu qədər, qarşıdakı xəbər saatlarında əlavə məlumatları sizə çatdırmağa çalışacağıq. Təşəkkür edirik Elnur. Minnətdarıq məlumatlara görə hörmətli izləyicilərimiz qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi. Yaşad Fondu şəhid ailələri və müharibə əlillərinin məişət şəraitinin yaxşılaşdırılması istiqamətində işləri davam etdirir. Bu çərçivədə Tərtərdə şəhid Xəyal Aslanovun ailəsinin məişət şəraiti yaxşılaşdırılıb və borc öhdəliyi qarşılanıb. Xəyal Aslanov 2016-cı ilin aprel döyüşlərində Ağdam istiqamətində 44 günlük vətən müharibəsində isə Talış Suqovuşan istiqamətində döyüşüb. 2020-ci il sentyabrın 28-də şəhidlik zirvəsinə uçalıb. Ya Zəngilana, Qubadlıya, Kəlbəcərə gedirik. 30 ildir oralar görməmişdik. Yəni ora ayaq basanda bütün öz şəhidlər hamımızın, bütün xalqımızın gözündə elə bir ki, böyük yox, bir mürov dağı kimi dağı aşırıblar onlar. Adları yaşayacaq, nəsil və nəsil, neçə əsrlər. Çünki onlar Qarabağdan erməni dağlarını itib olan kimi qovurlar. Bütün Azərbaycanın şəhid anaları siz sağ olun. Siz sağ olun ki, elə bir oğulları dünyaya gətirmişsiniz. O torpaqları sizin balalarınız azad edir. Oğullar olmasa vətən sağ olmaz. Prezident İlham Əliyevin tapşırığına əsasən Azal Avia şirkəti Ukraynadakı hadisələrlə əlaqədar vətənə qayıtmaq arzusunda olan həmvətənlərin daşınması üçün hər gün təxliyə reisləri yerinə yetirir. Təxliyə reisləri ilə daşınma ödənişsiz həyata keçirir. Yassı Beynəlxalq Hava Limanının texniki səbəblərdən bağlanması ilə əlaqədar Azalın Rumıniyadan növbəti təxliyə reisinin uçuşu bugün yerli vaxtla səhər saat 11:00-a dəyişdirilib. Həmvətənlərimizin daşınmasını həyata keçirən Azalın təxliyə reisinin Bakıya gəlişi yerli vaxtla saat 16:00-da nəzərdə tutulub. Ukraynada döyüşlər davam edir. Volodimir Zelenski ölkəsində baş verənləri vətən müharibəsi adlandırıb. Birləşmiş Millətlər Təşkilatı Ukraynadan 1 milyon insanın qaçqın düşdüyünü bildirib. Bu arada Amerika Birləşmiş Ştatları və Kanada Rusiyaya qarşı yeni sanksiyalar tətbiq edib. Kiyevdə gecə saatlarında güclü partlayış səsləri eşidilib. Şəhərdə hava həyəcanı elan edilib. Paytaxtın dəmir yol vağzalının ətrafı da raket hücumuna məruz qalıb. Nəticədə Kiyevin mərkəzi istilik sistemi sıradan çıxıb. Hazırda isə Kiyevdə vəziyyət nisbətən sakitdir. Sumu vilayətində isə hərbi hissə və hərbi məktəb raket hücumuna məruz qalıb. Nəticədə 5 nəfərin yaralandığı bildirilir. Xarkov vilayətinin İzyum şəhərindən isə intensiv atəşə tutulması nəticəsində ikisi uşaq olmaqla 8 nəfər həlak olub. Mariupoldə isə ağır döyüşlər nəticəsində su, istilik və elektrik təchizatı kəsilib. BMT Ukraynada müharibə başlayandan evlərindən didərgin düşənlərin sayı ilə bağlı yeni statistika açıqlayıb. Cəmi 7 gün ərzində biz Ukraynadan qonşu ölkələrə 1 milyon qaçqın axınının şahidi olmuşuq, deyə təşkilatın qaçqınlar üzrə ali komissarı Filippo Grandi bildirib. Мы народ, який за тиждень зламав плани ворога. Bu arada Ukrayna prezidenti Volodimir Zelenski növbət dəfə xalqa müraciət edib. O, Ukraynada baş verənləri vətən müharibəsi adlandırıb. Bizim üçün bu vətən müharibəsidir. Biz vətən müharibələrinin necə başladığını və işğalçılar üçün necə bitdiyini xatırlayırıq, deyə Zelenski bildirib. Dövlət başçısı humanitar məsələlər üzrə koordinasiya qərargahının yaradılması ilə bağlı sərəncam imzalayıb. Qərbin isə Rusiyaya qarşı cərimə tədbirləri davam edir.
Amerika Birleşmiş Ştatları Senatı Rusiyanın bütün dövlət müəssisələrinə qarşı sanksiyaların tətbiqinə dair qanun layihəsi təqdim edib. Qara siyahıda Rosneft, Gazprom, Rosatom və Aeroflot şirkətlərinin də adları var. Kanada'da Rosneft və Gazprom şirkətlərinə qarşı məhdudiyyətlər tətbiq edib. Bundan əlavə qara siyahıya Başnazir Mikhail Mishustin, Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev və Sankt-Peterburqun qubernatoru Aleksandr Beglovun da adları düşüb. Xəbər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. Ukraynadakı son vəziyyətlə bağlı məlumat almaq üçün Kiyevə bağlanırıq. Ukrayna və Şərqi Avropa ölkələri üzrə xüsusi müxbirimiz Amal Alışarlı bizimlə canlı bağlantıdadır. Salam Amal, hər vaxtın xeyir. Ümid edirəm ki, yaxşısan və ən son məlumatları sənin eşitmək istərdik. Tural, bir daha salam, hər vaxtınız xeyir. Ukraynada Rusiya ordusunun hücumlarına müqavimətin 8-ci günüdür. Hazırda əldə etdiyim məlumatlara görə ölkənin cənubunda Kırım və Kırım ətrafında möhkəmlənən mövqelərdən Rusiya hərbi birləşmələri Ukraynanın regionda yerləşən şəhərlərinə artilleriya ateşləri açır. Ukrayna cəbhəsi müqavimət göstərir, cavab verir. Cənub bölgəsində döyüşlər gedir. Paytaxtda isə yenə də əsas təhlükə şimal istiqamətindən gözlənilir. Komendant saatı aradan qaldırılsa da, küçələrdə tək-tük insanlara rast gəlirik. Ara-sıra maşınlar da keçir, ancaq ümumi mənada əhali evdə və ya zirzəmilərdə oturmağı üstünlük tutur. Şəhərdə addım başı barikadalar qurulub, hərbi postlar sutqalıq rejimdə fəaliyyət göstərir. Paytaxt iri miqyaslı hücuma hazırlaşır. Bir digər məlumat Xarkovdan aldım. Təxminən 10 dəqiqə əvvəl gələn xəbərlərə görə, ümumiyyətlə Xarkovda dünən gecə saatlarından Rusiya hərbi birləşmələrinin ciddi irəliləyişlər əldə etdiklərini və şəhərə yaxınlaşdıqlarını, şəhəri artilleriya silahlarından atəşə tutduqlarını öncəki bağlantıda demişdik. Səhər saatlarından gedən döyüşlər nəticəsində Rusiya hərbi birləşmələri möhkəmləndikləri mövqeləri itirib geri çəkilməyə məcbur olublar. An etibarilə hal-hazırda paytaxt Kiyev və Xarkov şəhəri Ukrayna silahlı qüvvələrinin tam nəzarətindədir. Bir digər məqam təbii ki, müharibədə təxliyə məsələləridir. Mövzu gündəmdədir. Həm Ukrayna tərəfdən, həm də Azərbaycan tərəfdən əlaqədar qurumlar növbəti təxliyə planı üzərində işləyirlər. Ancaq hadisələr hər keçən saat dəyişir. Müxtəlif istiqamətlərə, müxtəlif formalarda dəyişdiyi üçün təxliyə məsələsində təbii ki, öncəlik təhlükəsizlik və vaxt dəqiqləşdirməsi işləridir. Ona görə də əlaqədar qurumlar hələ ki konkret bilgilər açıqlamayıblar. Bu barədə plan var, üzərində iş gedir. Yenilik olarsa onu da sizə çatdıracağım. Bu saata Kiyevdən, Ukraynadan xəbərlər bunlardır, Tural. Təşəkkür edirik, Amal, minnətdarıq məlumatlara görə. Əlbəttə ki, ASV xəbərin növbəti buraxılışlarında da xüsusi müxbirimiz Amal Alışarlının ən son məlumatlarını dinləyə biləcəksiniz. ASV xəbəri izləyirsiniz. Dünya bazarında Azərbaycan nefti bahalaşıb. Azerilayt markalı neftin bir barelinin qiyməti 4,2 Amerika Birləşmiş Ştatları dolları artaraq 116,1 Amerika Birləşmiş Ştatları dollarına çatıb. Qeyd edək ki, Azərbaycanın bu ilki dövlət büdcəsində bir barel neftin orta qiyməti 50 dollardan götürülüb. Azerilayt neftinin ən aşağı qiyməti 2020-ci ildə 15,81 Amerika Birləşmiş Ştatları dolları, maksimal qiymət isə 2008-ci ildə 149,66 Amerika Birləşmiş Ştatları dolları kimi qeyd alınıb. Martın 5-i 6-sında 11 illik təhsil səviyyəsi üzrə buraxılış imtahanları keçiriləcək. 30 şəhər və rayonda təşkil olunacaq imtahanlarda 47 mindən çox şagird iştirak edəcək. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyənləşib. Şagirdlər buraxılış vərəqəsi, sağlamlıq haqqında bəyannamə, şəxsiyyəti təsdiqləyən sənədin əslini özləri ilə gətirməlidir. İmtahanlarda 17 nəfər fiziki imkanları məhdud abituriyent də iştirak edəcək. Onların rahat şəkildə imtahan verməsi üçün xüsusi zallara ayrılıb, fərdi nəzarətçilər təyin edilib. Paytaxtımız akrobatika gimnastikası üzrə 12-ci dünya yaş qrupları yarışlarına ev sahibliyi edir. Milli gimnastika arenasında təşkil olunan turnirə 21 ölkədən 400-dən çox idmançı qatılıb. Ölkəmiz yarışlarda 12 akrobatla təmsil olunur. Hazırda biz yarış məkanına bağlanırıq. Əməkdaşımız Həcər Vəliyeva turnirlə bağlı ətraflı məlumat verəcək. Salam Həcər, hər vaxtın xeyir. Buyur,
məlumatları səndən eşidək. Salam, xoş gördük sizi və tamaşaçıları salamlayıram. Bəli, biz hal-hazırda Milli Gimnastika Arenasındayıq. Bildiyimiz kimi paytaxtımız bu dəfə akrobatika gimnastikası üzrə 12-ci dünya yaş qrupları yarışlarına ev sahibliyi edir. Artıq dəfələrlə əslində paytaxtımızda Milli Gimnastika Arenasında beynəlxalq səviyyəli yarışlar keçirilib. Amma onu qeyd etmək istəyirəm ki, akrobatika gimnastikası üzrə dünya yaş qrupları paytaxtımızda ilk dəfədir ki, təşkil olunur. Burada 24 ölkədən müxtəlif gimnastlar bacarığını nümayiş etdirəcəklər və həmçinin onu da qeyd edim ki, yarışlar martın 3-dən 6-sına da keçiriləcək və mən istərdim ki, bizə daha ətraflı məlumatı Azərbaycan Gimnastika Federasiyasının baş katibi Nurlana Məmmədzadə çatdırsın. Salam Nurlana xanım, xoş gördük. Nurlana xanım, bildiyimiz kimi keçən il İsveçlərdə keçirilən akrobatika gimnastikası üzrə dünya yaş qruplarında akrobatlarımız bürünc medal qazanmışdılar. Bəs bu il gözləntilər nələrdir və bu yarışların gedişatı ilə bağlı zəhmət olması məlumat verərdiniz? Ümumiyyətlə, bugün artıq açılış mərasimindən sonra idmançılar öz çıxışlarını nümayiş etdirməyə başlayıb. Yarışlarımız 4 gün davam edəcək və idmançılar 2 yaş qrupunda 12-18 və 13-19 yaş qrupunda mübarizə aparacaqlar. Azərbaycan komandası bu yarışlarda hər 2 yaş qrupu üzrə 12 idmançı ilə təmsil olunacaq 5 kateqoriyada. Və sizin qeyd etdiyiniz kimi bizim idmançılar, burada iştirak edən idmançılarımızın artıq beynəlxalq arenada gənc olsalar belə müəyyən nailiyyətləri var. Misal üçün Milana Əliyeva və Nizam Xamidullindən ibarət qarışıq cütlüyümüz ötən ilin Avropa çempionatında gümüş medala sahib olublar. Daha sonra isə sabah 13-19 yaş qrupunda çıxış edəcək qadın qrupumuz isə ötən il həm yaş qrupları yarışlarında, həm də Avropa çempionatında bürünc medala sahib olublar. Aydın Nurlana xanım, təşəkkür edirik bizə ətraflı məlumatı verdiyiniz üçün. Bəli, bizdən hələlik bu qədər və yarışların gedişatı ilə bağlı daha ətraflı məlumatları isə İdman Xəbərin digər buraxılışlarında da əldə edə bilərsiniz. Hələlik sağ olun. Təşəkkürlər Həcər Minnətdarıq məlumatlara görə. Hörmətli izləyicilərimiz, bizimlə birbaşa bağlantıda əməkdaşımız Həcər Vəliyevaydı. ASTV Xəbərin saat 12 olan buraxılışını təqdim etdiyi efirimiz isə Oxuyur Vətən musiqili proqramı ilə davam edəcək. Sağ olun, salamat qalın.